Türkiyədə keçirilən parlament və prezident seçkilərində Ədalət və İnkişaf Partiyası və onun namizədi Rəcəb Tayyip Ərdoğanın qalib gəlməsi Türkiyə-Azərbaycan münasibətlərində inkişafın davamlılığı baxımından önəmlidir. Ekspertlərin fikrincə, hazırda reallaşmaqda olan layihələrin daha geniş və əhatəli icrası baxımından da türkiyəli seçicilərin son qərarı mühüm əhəmiyyət kəsb edir. Siyasi şərhçilər seçkilərin nəticələrini və gözləntiləri ayrı bir xəbərə şərh ediblər. Türkiyədə parlament və prezident seçkiləri şəffaf demokrat mühitdə keçdi. Əhalinin təxminən 90%-nin prosesdə iştirak etməsi Türkiyə cəmiyyəti üçün seçkinin nə qədər önəmli olduğunu göstərir. Ədalət və İnkişaf Partiyası və onun namizədi Rəcəb Tayyip Ərdoğanın seçilməsinin sürpriz olmadığını deyən ekspertlər nəticələrin Türkiyənin gələcəyi üçün uğur vəd etdiyi qənaətindədirlər. Ərdoğanın bir xarizması var, yəni. Baxın, Ərdoğan tək başına 53%-ə yaxın səs toplamışdı, amma bu MHP AK Parti bloku 54%-ə yaxın səs topladı. Yəni burada bir daha göstərir ki, liderdən çox şey asıldı. Yəni AK Parti dönəmində uğurla həyata keçirilən hərbi əməliyyatları da mən qeyd etmək istəyərdim. Bilirsiniz, Afrində müəyyən əməliyyatlar keçirildi terrorçulara qarşı, bundan əvvəl Əlbabda və son olaraq İraqın şimalında keçirilən hərbi əməliyyatlar. Təbii ki, bu öz təsirini göstərir. Xalq növbəti dəfə Cənab Ərdoğana etimad göstərdi və artıq onun Cənab Ərdoğanın ölkənin təhlükəsini təmin etmək istiqamətində, ölkədə terrorizmə qarşı mübarizə istiqamətində, ölkənin beynəlxalq mövqelərinin daha da güclənməsi istiqamətində xalqdan növbəti dəfə mandat aldı. Seçki kampaniyalarının müqayisəli təhlili göstərir ki, namizədlər arasında ancaq Rəcəb Tayyip Ərdoğan Azərbaycanla bağlı qəti və birmənalı mövqe ortaya qoyub. Siyasi şərhçilərin fikrincə, Türkiyə liderinin xüsusilə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı çıxışları onun Azərbaycan xalqına, millətinə verdiyi dəyərin təzahürüdür. Yalnız və yalnız Cənab Ərdoğan təkcə Türkiyənin problemlərindən deyil, hər zamanda Azərbaycanın üzləşdiyi problemlər, xüsusilə də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində bağlı həqiqətləri, bu münaqişənin tənzimləməsində Türkiyənin dəyişməz mövqeyini hər dəfə ifadə edib bildir və bu dəfə də bu seçki kampaniyasında dəfələrlə bu məsələlərlə bağlı öz mövqeyini ifadə elədi. Bu da hesab edirəm ki, çox böyük mənası olan bir hadisədir. Seçkilərin nəticələrini Türkiyə-Azərbaycan münasibətlərinin inkişafının yeni mərhələsi, birgə həyata keçirilən siyasi və iqtisadi layihələrin davamlılığı baxımından da dəyərləndirmək olar. Türkiyənin Orta Asiyaya çıxış baxımından Azərbaycanın əhəmiyyəti son dərəcə yüksəkdir. Azərbaycan həyata keçirdiyi ciddi transmilli layihələrlə bir nəqliyyat qovşağı halını alıb. Türkiyə ilə münasibətlər açısı baxımından çox önəmlidir. Elə son TANAP layihəsinin bilirsiniz açılışı və bu layihənin icraya başlaması əslində həm Türkiyənin, həm də Azərbaycanın belə deyək, o mövqeyinin ortaya qoyulması, iradəsinin ortaya qoyulmasının nəticəsidir. Bu da gözlənilən və gözlənildiyi kimi də olan müsbət son. İndi Türkiyə millətini, ölkəni daha da inkişafa, tərəqqiyə aparan yeni yol gözləyir. Ayşə İsazadə, Təbriz Hacıyev, Manaf Əzizli, Bakı.